Türkiyədə qətlə yetirilən qanun uğru Rövşən Lənkəranskinin qardaşı Namiq Caniyevin restoranında əməliyyat keçirilib. Fevralın 14-də Namiq Caniyev və Rövşən Lənkəranskinin yaxın adamları Bakıda yerləşən Neon Şadlıq sarayında toplanıblar. Həmin zaman insident yaşanıb və hüquq mühafizə orqanları əməkdaşları əməliyyat keçirərək oradakı şəxsləri saxlayıblar. Məlumata görə sabiq gömrük polkovniki Namiq Caniyevlə birgə təxminən 10 nəfər tutulub, daha sonra Namiq Caniyev sərbəst buraxılıb. Digər şəxslərlə bağlı hazırda araşdırma davam etdirilir. Neon Şadlıq sarayının Lənkəranskinin ailəsinə məxsus olduğu bildirilir.